Vay vay! Ne oldu? Eşe, balaca kepe var orada. Cibindən bıçağı çıxartdı, parmağını uzadır zəngə. Kazım müəllim, sizsiz? Gecənin bu vaxtı müəllim ona. Bu qutunu sizə göndəriblər. Buyurun. Mənə? Ha. Bu öz fəaliyyətdir. Bu öz fəaliyyətdir, yox, belə olmaz. Bu inqilabçını mən öz başına qoysam, aləmi qatacaq bir-birinə. Bax, Ulyan, saxla bana qalmaq. Gətirdi bu qutunu. Gözlərində yaşıl eynək var idi. Qərib müəllim, qərib müəllim. Vi. Да. А вы кто, простите? Посылка тебе? Мне? Да. Сусунлар, дансунлар. Доğrudan да сен мамамды. Как и сен мамамды. Понимаете, это иглушка. Оюнчак. Куда бу? Калзу. Аж керей не это бу. Kes. Aç. Sen? Orada yok. Her yerde aparat. Bize patladı. Ah, sen kim lazımdın? Bismillah. Bak, tez elə görək də. Heç nə olmaz. Kazım, mən bay-bay istəyirəm, gedək evə.